Bəli, biz ego düşməndir. Ryan Holiday'in kitabına bugün nəzər salacağıq. Doğrudan mı ego düşməndir, yoxsa yox? Doğrudan mı egoist insanlar öz-özünün düşmənidir? Bu barədə psixoloq qonağımız bizə deyəcək. Əfsanə Rüstəmova bu səhər bizim qonağımızdır. Sabahınız xeyir, Əfsanə xanım, hoş gəlmişsiniz. Elə sual kitabın özündən doğur ilk sualımız. Həqiqətən mi ego düşməndir, yoxsa yox? İstifadə etmə istiqamətindən asılı olaraq dostumuz da ola bilər, düşmənimiz də. Əsas bizim niyyətimizdir ki, onu hansı yöndə istifadə edirik. Yaxşı, hansı məqamda ego bizim dostumuza çevrilir? Buna cavab verək, əvvəlcə sonra düşmənə qaydaraq. Gəlin, belə eləyək. Ego bizim ehtiyaclarımızın qabarıq formada ödənməsidir. Burada altı çəkilməsi gərəkən söz qabarıq formadadır. Yəni, bizim ehtiyaclarımız cinsəllik, aclıq, toxluq, susuzluq və s. kimi ehtiyaclardır. Bunların qabarıq formada ödənməsi cəmiyyət tərəfindən də hiss olunması anlamına gəlir. Biz bunları qabarıq formada ödəyəndə cəmiyyət bundan rahatsız olursa, demək ki, artıq düşməndir. Yox, biz bunları ödəyəndə həm ehtiyaclarımız ödənir, həm biz xoşbəxt oluruq, həm də cəmiyyət heç bir şey hiss eləmir, o zaman ego bizim dostumuzdur. Bəs niyə görə daha çox incəsənət adamlarına, hətta Ryan Holiday özü də burada yazanda qeyd edib ki, bir çox talk show aparıcılarını misal göstərək, bir çox aktyorları, musiqçiləri, yəqin kitab oxuyanda sözünüzdə görmüşsünüz, onları daha çox egosunun əsrinə çevrilmiş insanlar kimi hesab edir və özü də vurğulayır ki, bəzən onları egoist eləyənlər də onların tamaşaçıları, fanat ordusu, fanat kütləsi və ətrafındakı insanlardır. Nəyə görə incəsənət adamları daha çox egoist olurlar? Nədir səbəb? İnsanlar hər bir atdıqları addımda cəmiyyətdən bir onay gözləyirlər. Qəbul etmək ya da qəbul etməmək. Bugün YouTube-da izləyici sayı milyonlarla olan, amma bizim bəyənmədiyimiz çox sayda videolar var və bu videolara baxanda biz tənqidi belə olsa onu eləşdiririk və bu da bir yorumdur əslində, bu da onun egosunu tətmin etmə deməkdir. Yəni, bəyənməyimizə rəğmən onun egosunu tətmin etmiş oluruq. Ona görə də onaylanmaq ya da onaylanmamaq istəyinin apardığı bir yoldur əslində. İzləyici tərəfindən daim alqış görən, sözü daim cəmiyyət tərəfindən təsdiqlənən pis ya da yaxşı tərəfdən bunların hamısı gətirib bizim egomuzun sərhədsizləşməsinə çıxarır və mən bir müddət sonra hətta axmaqca bir fikir desəm, öz ideologiyama zid bir fikir desəm belə gözləyirəm ki, nə oldu, dünən alqışlayırdınız, bugün nə dəyişdi, yenə eyni mənəm. Əfsanə xanım, mən istərdim ki, Ryan Holiday-in başlıqlarını sizin üçün deyim, siz də tamaşaçılar üçün eyni şəkildə onu şərh edəsiniz. Məsələn, Ryan Holiday deyir ki, həyat ehtirasınızı boğun, o zaman egonuz üçün düşməniniz olmayacaq. Nə demək istəyir burada müəllif bizə? Əslində, tamamən həyat egomuzu boğsaq, bu arzularımızı limitləmək anlamını daşıyır ki, bu zamanda biz xoşbəxtliyimizdən ödün vermiş oluruq. Bu zaman mən egosuz olacam, amma xoşbəxt olmayacam. Yaşama motivim nədir? Mənim həyatdan gözləntim nədir? Mənim missiyam nədir? Nə eləmək istəyirəm tam olaraq bu cəmiyyətdə? Bu sualların cavabını tapandan sonra əslində düşmənin ya da dost olmağın sonra seçərik. Egomuz düşmən olsa belə biz cəmiyyətdə bir birey kimi var ola bilərik. Başınızdan çıxarıb atın başlığında Ryan Holiday deyir ki, bir var sonradan qazanılmış egoistləri, bir də var ki, insan doğulandan artıq onda olan egoistləri və doğulandan olan egoistlərində isə burada bizi izləyən xanım tamaşaçılar da məndən incimesin, Əfsanə xanım da incimesin, deyir xanımlarda doğuşdan bir egoist var. Məsələn, heç bir xanım onun yanında bir xanımın gözəlliyindən danışanda onu bəyənmir, həmin fikri qəbul etmir və avtomatik olaraq onun genetik olaraq o egosu doğmağa başlayır. Razısız burada Ryan Holiday-in? Hazırsa, əlbəttə ki, razıyıq. Cəmiyyətdə bizə bənzər insanların olması bizi qıcıqlandıra bilər. Ona görə də biz sadəcə vizualımızla ön planda olmamalıyıq. Eyni zamanda zəkamız bunun önünə keçməlidir ki, mənim vizualımda cəmiyyətdə çox adam ola bilər, amma mənim zəkamda çox az adam var. Ona görə mənim egom həmişə çox yüksəkdir ki, saçı, başı, gözü, qaşı bu cür çox adam ola bilər, amma bu zəkam bu danışıq tembrində, bu gülüşdə, bu jestikada çox az adam var. Əfsanə xanım, erkən qürurun təhlükəsi, biz adətən deyirik ki, qürur vacibdir, qürur mütləqdir, insan qürurlu olmalıdır. Hər zaman övladları da bunu motivasiyada tərbiyə edirik. Amma burada Ryan Holiday deyir ki, erkən qürurun da bir təhlükəsi var. Qürurlu olmaq bəzən də insana düşməndir. Bununla razılaşırsınız, yoxsa yox? Biri var, biz bir addımı ataq, cəmiyyət bizi onaylasın, qəbul eləsin, bundan sonra yaranan ego düşmən deyil. Biri var, biz addımı atmamış, artıq kütləyə təkəbbürlə gəlirik. Mənim yanaşmam artıq təkəbbürlü yanaşmadır. Bunun fonunda ola biləcəkləri artıq hesablamaq çox çətindir. Çünki cəmiyyət səni o cür qəbul edəcəkmi, edəcəksə səni hansı yerə qoyacaq və o olan yer səni məmnun eləyəcəkmi və sənin oradakı davranışın bir növbəti etapda eyni cür davam eləyəcəkmi, bu çox təhlükəlidir. Əfsanə xanım, sizə təşəkkür edirəm səhərin bıçağı gəldiniz.
verdiğiniz için ve böyle maraqlı fikirler verdiğiniz için. Yəqin razılaşarsınız benimle, egolu olaq, egosuz olaq, ama cemiyetimiz için xeyirli insanlar, öyle değil mi? Aslında bugün bizim birlikte bunu danışmağımız belə, hardasa öz egomuzu təsmin eləməkdir. Düşünürüm ki, uğurlu olun. Çok sağ olun, teşekkür ederim.